şəhidə bir düzüm, Abşeron qan dənizim. Sən mənim ağlar gözüm, ağla, qərənfil ağla. Bu səngiməz ağrıya, bu qansızan sarğıya, bu Allahsız qurğuya, ağla, qərənfil ağla. Şəhidlər, şəhidlər, sevimli peyğəmbərlərimizin mübarək ağzından çıxan bir hədisdir. Cənnətə birinci şəhidlər girdi. Şəhidlər dünyasını dəyişən insanlardır. Özü də kim uduzdu, kim uddu sualı vermədən ölümün gözünə dik baxaraq bu sevdaya girənlər. Qərənfil şəhid qanı, ağla, qərənfil, ağla, ağla illət meydanı, ağla, qərənfil, ağla. Bu qara yazılara, bu körpə quzulara, quruyan arzulara, ağla, qərənfil, ağla. Öz xalqının şərəf və ləyaqətini hər şeydən üstün tutan vətən övladları Bakının Dağüstü Parkında dəfn olundular. O gündən bu park şəhidlər xiyabanı adlandırıldı. Bu günahsız qanlara, bu didilmiş canlara, bu cansız cavanlara ağla, qərənfil ağla. Xeyrə şər üstün gəldi, iniltili gün gəldi, ağlamalı gün gəldi, ağla, qərənfil ağla. Şəhidlər, şəhidlər, qəlbimizdə qalan bir ağrıdır, durduğunuz yerdə sınağa çəkdiyi bir gün talihimizə yazıldı. Neçə-neçə qəhrəman, susturuldu həmin an, küçələrdə axdı qan, 20 yanvar günü. Bəla var başımızda, dil açdı daşımızda, qaldı yaddaşımızda 20 yanvar günü. Qoparmayın şəhid adlı yaramı, düşmənlər duymasın bu fəryadımı. Bilmirəm sevinimmi, ya ağlayımmı, adın tarixlərə yazdı şəhidlər, haqqın dərgahına qalxdı şəhidlər. Ayana, saçını dərddən ağartma, gəlib gedənlərdən oğlunu sorma, qara bəxtim deyib yanma, alışma. Adın tarixlərə yazdı şəhidlər, haqqın dərgahına qalxdı şəhidlər. Həyatda candan şirin deyin var, şirin candan keçdi. Vətən üçün onlar, əlbət yaşayacaq belə oğullar. Adın tarixlərə yazdı şəhidlər, haqqın dərgahına qalxdı şəhidlər. Qorxu ilə döndürmək istəsələr də, xalq öz zamanından geri dönmədi. Nə şaxta, nə ordu, nə də şlaqlar xalqımın əzmini qıra bilmədi. Bir xalq göstərin ki, tanqın önünə əlyalın çıxa, silahsız çıxa. Bu mənim xalqımdır bircə gecədə, qanı ilə qol çəkdiyi o azadlığa. Üstündən yüz illər gəlib keçsə də, heç vaxt unutmarıq bu faciəni. Qan yadaşımıza dönən bu qanlı, həm acı, həm də şanlı gecəni. Bəli, 20 yanvar olmasaydı, müstəqil Azərbaycan olmazdı. Əgər 20 yanvar olmasaydı, Azərbaycanın səsi dünyanın ən yüksək arenalarında dalğalanmazdı. Əgər 20 yanvar olmasaydı, bu gün Cocuq Mərcanlı erməni işğalından azad olmazdı. Əgər 20 yanvar olmasaydı, Azərbaycanın üç rəngli bayrağı Lələtəpədə dalğalanmazdı. Bayraqları bayraq edən üstündəki qandır. Torpaq, əgər uğrunda ölən varsa vətəndir. Dostum, keçdiyin yerləri torpaq deyib keçmə, tanı. Düşün, düşün altındakı millərlə kəfənsiz yatanı. Sən şəhid oğlusan yazıb incitmə atanı. Vermə, vermə dünyam bu cənnət vətəni, vermə. Vermə dünyam bu canı, Azərbaycanı, canı, cananı. Bütün varımı alsın da xuda, tək vətənim də etməsin mən üzda. Bayraq nə deməkdir? Bayraq bir millətin anası deməkdir, şərəfi deməkdir. Bayraq bir millətin kimliyi deməkdir, özü deməkdir. Gətirin, gətirin o müqəddəs bayrağımı. Gətirin anamın baş örtüyünü. Gətirin şəhidlərin son örtüyünü, gətirin. İşıl işıl, dalga dalga, dalgalanan bayrağım. Sənin dastanını oxudum, sənin dastanını yazanım. Sənə mənim gözümlə baxmayanım, məzarını qazacağım. Dalgalandığın yerdə nə qorxu, nə kədər, kölgəndən mənə də yer ver. Sabah olmasın, günəş doğmasın, nə olacaq ki? Ay ulduzun işığı millətimə, xalqıma, dövlətimə yetər.
dalgalan ey üç rəngli bayramı. Allah bu şəhidlərimizə rəhmət eləsin.